Və bu fitlə 11-ci tur rəsmən başladı. Topaz Premier Ligasının 2017-2018-ci il mövsümündə. Çeçka Lazı topu dərhal irəli vurdu. İrəlidə yalnız qəbələn futbolçuları var. Rasim Ramaldanov topu rəqib meydançıya tərəf çevirdi. Abakarov, Murad Ağayev, Renan Teyiz birə-bir mübarizə Rasim Ramaldanovla. Renan top elə dondadı, qapıya zərbə də vurur. Rasim Ramaldanovdan qayıdan top. Hakim davam deyir, əllə oyuna işarə var idi, amma hakim hər şeyi qayıdılar çərçivəsindədir, dedi. İki qoyundu sol cünahda Steven Manroza. Steven Manroz topu meydanda saxlamağa çalışır. Qəbələnin hücumu oyunun sürəti artdı. Qəbələ sol cünahdan cərmə meydançasına girdi. Steven Manroz zərbə, Famusa Koneydan və hesab açılır. Və qəbələ hesabı açır. İlk təhlükəli vəziyyətdə, ilk təhlükəli hücumda, ilk real qol imkanında Qəbələ hesabı açdı qarşılaşmanın ilk hissəsində. Təxminən ilk hissənin yarısında. Qol müəllifi isə 45 nömrəli futbolçu Famusa Kane oldu. Pagali Dabo cinahı dəyişdi. Sol cinahda daha hazırda. Ümumiyyətlə, yer dəyişmələr diqqətimizi cəlb edir. Steven Manrozu sağda görürük biz. Pagali Dabo. Hücumun sivr ucuna da çəkilir zaman-zaman. Telur Mütəllimov. Telur yaxşı keçdi bir rəqibindən ötürməsini dedir. Uzaq üçüncə və ikinci top rəqib qapısından keçir. Bu dəfə Pagali Dabo. Qəbələ ikinci qolu rəqib qapısından keçirir. Pagali Dabo bu dəfə fərqlənən futbolçu oldu Qəbələnin niyyətində. Telurun ötürməsindən sonra. Pagali Dabo'nun bu dördüncü topudur mövsümdə yeri gəlmişkən. Fasiliyə qədər səbari futbolçuları qollardan birinin əvəzinə çıxa bilsələr, ikinci isə daha maraqlı olacaq. Əminəm, Çeçka Lazı sol cinahda Kamal da köməyə gəlib, onu görmədi. Geri oynadı Murad Ağayevlə. Murad indi məhz sol cinaha oynayır Kamal. Renan, oyundan kənarı vəziyyəti yoxdur. Cərimə meydançasına ötürmə, Bezatosunu yaxşı oynayır. Səbailin hücumu davam edəcək. Səbail artıq Qəbələ qapısında təzyiq yaratmağa başlayıb. Və bitirdi Rauf Cabarov ilk hissəni. İlk hissədən sonra Qəbələnin 2-0 hesablı üstünlüyü var. Qolları Famusa Kane və Pagali Dabo vurublar. İkinci hissədə görüşərik bu 11-ci turun açılış maçıdır. Rasim Ramaldanov, Qismət Aliyev, Pagali Dabo, Rüfan Abbasov, Famusa Kane, Telur Mütəllimov və Ekigo Iyosun 11-li ilə oynayırdı. Roman Grigarçuk oyunun baş hakimi Rauf Cabarovdur. Onun Ahəd Əliyev və Vüsal Qəmbərov xətlərdə. Elbin Əsçərov isə 4-cü hakim kimi kömək edir. Telur Mütəllimov. Qismət Aliyev. Famusa Kane sağ cinahda Asif top istəyir. Asif Məmmədov ötürməsi olacaqmı cərimə meydançasına? Oyundan kənarı vəziyyət bayraq havada. Ötürmə anında Pagali Dabo ofsaytdaydı. Cəbayəs ikinci hissədə daha aqressiv oynayır. Yəni etiraf edək. Bu da başa düşüləndi. Təbii ki, agresivlik komandanın oyunundadır. Sırf oyunda. Məğlubiyyətlə barışmaq istəmir Samir Əliyevin yetirmələri. Vojislav Stankovic. Ekigo. Yaxşı keçdi bir rəqibindən. Ekigo sağ cinahla oynayır Asif Məmmədovla. Əks hücum təhlükə ola bilər. Asif topu yenidən Ekigoya qaytarır. Ürfan Abbasov da köməyə gəldi. Ürfan, Ekigo qapıya zərbə. Birbaşa Emil Balayev. Jarjuədən çox kritik bir müdaxilə. Bir qədər əvvəl gəldi Elvin Cəmalov. Rəqib müdafiəsindəki boşluqdan indi yararlanmaq üçün əla fürsət var son dəqiqələrdə. Vasif Məmmədov. Çünki Səbali irəli atıldıqca müdafiədə boşluqlar verməyə başlayıb. Vojislav Stankovic. Cəmalov. Elvin Cəmalov sol cinahla oynaya bilərdi, amma mərkəzlə oynadı. Pagali Dabo, Pagali Dabo və... Üçüncü top Səvailin qapısından keçir. Pagali Dabo ilk dövrədə olduğu kimi yenə Səvail ilə maçda
dubl edib. İlk dövrədə də 3-1 hesablı qələbədə Baqali Davo 2 gol vurmuşdu. Baqali Davo mövsümdə vurduğu 5-ci qoludur bu barada. Mahir Mədətova top hesabında çatdı Qəbələnin 9 nömrəsi. Ötürmə cərimə meydançasına Bezatosunu çıxdı yumruqladı. Kapı boşdur Elton Yaqublu və qollardan birinin əvəzini çıxır Səvail. Səvail qollardan birinin əvəzini çıxır. Elton Yaqublu mövsümdə ilk qolunu vurur Səvailin heyətində. Yenə 3-1 hesabım olacaq. Çox maraqlıdır. İlk dövrədə də məhz 3-1 hesablı qələbə qazanmışdı. Qəbələ yeri gəlmişkən. Cəmi bir sarı vərəqə göstərilib 90 dəqiqə ərzində. Rauf Cabbarov mövsümdə ən az sarı vərəqə göstərdiyi oyundu. Ötən turda Neftçi Sumqayıt maçında 7 sarı vərəqə göstərib, bir də penalti təyin edib. Bunu da xatırladaq. Qəbələ isə 4-cü qolun arayışında rəqib müdafiəsində boşluq axtarır. Ekiqo Hiosun. Hakim davam deyir. Ekiqo. Əla zərbə mövqeyi var idi, amma qüvvətli zərbə eləyir. Əli Vurlantov, Islan Stankovic qarşıladı. John Malone. Ekiqo Qəbələnin son hücumu ola bilər bu. Ekiqo bitirdi Rauf Cabbarov maçı və bu maçda Qəbələ 3-1 hesablı qələbə qazanır. Xalını 22-yə yüksəldir. Qolları bir daha xatırladım. İlk hissədə Famusa Kane və Baqali Dabo. İkinci hissədə yenə Baqali Dabo dublunu rəsmiləşdirdi. Səbaldən isə Elton Yaqublu oyunda son nöqtəni qoydu.